Salam hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Bu gün sizə Xırdalan şəhərində, Heydər Parkının qarşısı, prospekt yolunun kənarı, Xırdalanın ən elit kompleksi olan Abşeron City yaşayış kompleksində 16 mərtəbəli binanın 15-ci mərtəbəsi. Orijinal 2 otaq şəxsi təmirli mənzil çəkib təqdim edirəm. Gördüyünüz bu şəkildə belə bir qonaq otağı var. 60 kvadratdan ibarətdir. 16 mərtəbəli binanın 15-ci mərtəbəsində yerləşir. Əla təmirli, zövqlə təmir olmuş bir mənzildir. Orijinal 2 otaqdır. Daxil olduqda burada mənzilin yerləşir. Giriş hissəsidir. Kermaqranit olan hissələr isti döşəmədir. Sağ tərəfdə yerləşir geniş kvadratda belə bir yataq otağından ibarətdir. İrəlidə isə yerləşir sanuzel qovşağıdır. Aksesuarlar quraşdırılıb. Tam hazır şəkildədir. Sağ tərəfdə isə yerləşir mətbəx otağıdır. Və mətbəxdən eyvana çıxış var. 60 kvadratdır, satış qiyməti 130 min manatdır. Real alıcı olarsa mənzilə baxdıqdan sonra qiymətdə razılaşma olunacaq. Sağ olun.